Mustafa Bey 69'un yıldan buna bakalım ki kabellere bak. Biraz kuvarın sen. Işıklar püskünde. Zorbalar değişirler buna bak. Yollar daralır. 10 dakikalık yolu yarım saat içersin geldi. Bir saat. Bura Göygöl'ün Toğanalı kəndidir. Bərbat yollar təbiət gözəlliyini unutturur. Sakinlər yolu bu kəndə düşənlərə belə deyir. Bu da azmış kimi axan çay da çevrilib tullantı yerinə. Kəndimizin yolları pis gündədir. Çox narahat yoldur. Zibili də çaya atır camat. O da narazılıq eləyirlər zibili atmayın. Dağa çıxan qonaqlar hamısı narazıdır ki çayınız niyə kirlidir. Kətdə nə zibil qabı var, nə şeydə, elə bir yer yoxdur zibil atmağa. Zibil qabı qoysunlar, maşın istəyirik, avtobus istəyirik. Heç nə yoxdur, kəndin yəsi yoxdur. Çək qoymaq, avtobus istəməyəcəyik. Çünki bizə avtobus istəyir. Kəndimizə avtobus istəyir. İşçilərimizə iki aylıq götürüblər, yəni biri də mənim oğlumdur. Zibil təmizləmək işinə baxan. Onu da iki aylığına götürüblər, oğlumun da deyirlər ki, iki aydan sonra sizi işdən çıxardacaqlar. Bu nədir? İşdi mən bilmirəm. Mənim oğlumun da iki uşağı var. İki aydan sonra mənim oğlum nə yeyir? Buradan da poştun yanından bir də Aksuya kimi veş aparıram. Əlimdə zibil yığıram, aparıb zibili tökürəm çaya. Çaylara tökürəm. Onu da bəyən yerdə qoymurlar, bəyən yerdə aparıram düz çastın yanına kimi. Mən nə qədər onu aparım, özüm də yaşlı adamam, 51 yaşım var. Mən bu yaşımda yol zibili yığıram. Yollarımız baxın ilk günündür. Niyə? Nəyə görə? Kimə deyirik deyir, biz deyil. Bəs kimə deyək? Kimə dərdimizi deyək? Kimə danışaq? Deyək ki, yolu düzək. Gedək kimlə danışaq, kimə müraciət edək. Telefon deyirik deyirlər, telefon biz deyil. Yolu deyirik, yol biz deyil. Bəs kimə müraciət edək? Kənd icra nümayəndəsinin müavini Əli Məmmədov zibil məsələsinin tezliklə çözüləcəyini deyir. Valla zibillə bağlı bələdiyyəmiz dəmir qablar kəsdirib qoymalıdır kəndin ərazisinə inşallah. Yəni fikrimiz odur, eləməliyik onu. Yolu da ki, inşallah bu il keçdi, gələnin Allahın köməkliyindən o bizdəki kəndin içindən keçən yol magistral yoldur. O Kəlbəcər Döygöl Toğana yoludur, yəni ora magistral yol sayılır. Orada inşallah indilahi yol bizim əlimizdə olan bir şeydir. O Milli Məclisdədir, Prezident Aparatındadır, qərar verirlər, sərəncam imzalanır. İnşallah ondan sonra yəqin ki, kəndin asfaltı təşkiləcək. Yol da düzələcək. Sadəcə bir il səbr etmək lazımdır. Bu da onun sözləridir.